Salam dəyərli izləyicilər, bugünkü mövzumuz çoxluqlar mövzusundan qəbul imtihanına düşən suallara baxacaq. Son 4 il, yəni 2019-2022-ci illərdə çoxluqlar mövzusundan hansı tip suallar düşür, onlara baxaq. Birinci sual, ifadələrdən hansı iştirklənmiş hissəni müəyyən edir? 2019-un sualdır, birinci qrup. İştirklənən hissəyə baxsaq, B hissəsi iştirklənib, A, C hissəsi isə çıxılıbdır. Deməli, B fərq, A birləşmə, C uyğun gəlir, cavab A variantı. İkinci sual eyni tipdə sualdır, yenə 2019-dan. İştirklənmiş hissəni soruşur. Burada fikir versək, A ilə C-nin kəsişməsi, C ilə D-nin kəsişməsi və B ilə C-nin kəsişməsi iştirklənib. Deməli, C kəsişmə A, B, D birləşmə olacaq. Cavab C variantı. Üçüncü sualda eyni yuxarıdakı suallardandır. Yenə 2019 ikinci qrup. Burada iştirklənən hissəyə əvvəl fikir versək, A ilə B-nin ortaq elementlə, yəni A kəsişmə B-dir. Amma C hissəsi isə iştirklənməyib, yəni o hissə çıxılıbdır. O zaman bu C-yə uyğun gəlir. A kəsişmə B fərq C. Dördüncü sual. Bioqrafə əsasən A kəsişmə B çoxluğunun elementlərinin sayını soruşur. Eyler-Ven diaqramı ilə yazaq bunu. İki dənə çoxluq çəkək. A və B çoxluğu. A fərq B. Qırmızı ilə qırmızı hissədəki element 5 dənədir. B fərq A 9 dənədir. Biz ortaya X yazaq və bu ümumi elementlərin sayı burada verib. Yaşıl hissədə 17 dənədir. Yəni 5 plus X plus 9 bərabərdir 17. Onda x bərabər olar 3. Yəni, kəsişmədəki elementlər sayı 3 dənə cavab A variantı. 5-ci sual yenə yuxarıdakı suallardan da iştirklənmiş hissəni soruşur. 2020 buraxılış sualı. Bura iştirklənən hissələrə baxsaq, A ilə B-nin kəsişməsi və B ilə C-nin kəsişməsidir. Yəni, bunların birləşməsi lazımdır bizə. Cavab E variantı olar. 6-cı sual təkliflərdən hansı doğru deyil? 2020 buraxılış sualı. A variantı B kəsişmə B B-yə daxildir deyil. İstənilən B üçün bu doğrudur, çünki istənilən çoxluğun özü-özü ilə kəsişməsi ilə özünə daxildir. B variantı A birləşmə, A ilə B-nin kəsişməsi daxildir A çoxluğuna baxaq. Eyler-Ven diaqramında A və B çoxluğunun kəsişməsini iştirkləyək. Bir də bunu A ilə birləşdirsək, o zaman A hissəsi tamamilə iştirkləmiş olar. Yəni, bu elə A çoxluğuna daxildir, bu doğrudur. Sonra C variantında A ilə B-nin birləşməsinin C ilə birləşməsi bərabərdir. A ilə B ilə C-nin birləşməsi. Bu da doğrudur təbii ki. D variantı A ilə B-nin birləşməsi, yəni bütün elementləri iştirkləsək. Bu A-ya daxildir istənilən A, B üçün. Bu doğru deyil, çünki B tərəfdə olan hər hansı bir element, B-yə daxil element, A-yə daxil olmaya bilər. Deməli, bu doğru deyil. Cavab D variantı. 7-ci sual verilmiş A və B çoxluqları üçün NA 13, NB 19, A, B-nin alt çoxluğu olarsa, A birləşmə B fərq A. Çoxluğunun elementlərin sayını soruşur. A, B-nin alt çoxluğudur. Diaqramda göstərək bunları indi. A-nın elementlərin sayı 13 dənədir. B-nin elementləri 19 dənədir. Demək, bu halqa hissəsində 6 element düşür.
İndi A ile B'ni birleştirse eğer, A ile B'nin birleşmesi A, B'nin alt çoklu olduğuna göre B'ye beraber. Ve indi burada fark A. B fark A ise, yani B çoxluğundan A çoxluğuna çıxsaq, elbette burada halqa qalar. Həmin halqadakı elementlerin sayı ise 6'dır. Yani cevap 6 olacak. Səkkizinci sual. A, B, C çoxluları verilib. A, C fark A kəsişmə B'nin elementlerini sayı soruşur. Bunun için əvvəlcə biz A ile B'ni kəsişdirək. Görək, hansı elementler olacaq. Yəni, ortak elementler lazımdır bizə. 6. Səkkiz, 9, 10. 6, 8, 9, 10. Ve indi biz C'den bu elementleri çıxaq. Bizden 10 istəyir. Buradan C'ye daxil olan yalnız 10 var. Demek geriye kalır 2, 3, 7, 12. 2, 3, 7, 12 kalır. Bunların sayısı 4'ten olduğuna göre cevap D variantı olar. 9-cu sual. Diagrama əsasən A çoxluğun elementlerin sayını soruşur 2020 birinci grup sualı. Diagramda kəsişmə, birləşmənin elementleri, bir de B'nin elementleri verilib. Yine de bunu biz diagramda quraq. Daha rahat görünəcək indi buradan. Kəsişmədəki elementlerin sayı 2 dənədir. Birləşmə 10 dənədir. B'deki elementlerin sayısı 7'dir. Eğer burada 7 element varsa, deməli bu B hissəsinə 5 element düşer. O zaman ümumi elementlerin sayı 10'dur. Burada x yazıq. Yəni x plus 2 plus 5 beraber de 10. Buradan x beraber de 3. Yəni bu A hissəsinə düşen element 3'dür. A'nın ümumi elementlerin sayı x plus 2, yəni 5 olar. Cevab A variantı. 10-cu sual. A, B, C çoxluqları üçün A birləşmə, B kəsişmə C-ni tapın. 2021 buraxılış sualı. Əvvəlcə A ilə B-ni birləşdirək. Baxaq, hansı elementler olacaq. Birləşmədəki elementler hər iki çoxluğun bütün elementlerinden təşkil olunan çoxluqlar elementlerdir. İndi yazaq o bütün elementleri. 1, 2, 3, 4, 5, 6, 7. 8, 9. Ve bunu C çoxluğu ile ortak elementlerine bakar indi. Həmin elementler yazsaq. 3 4 5 8 8 Bir de 9 olar. Deməli, həmin elementler 3, 4, 5, 8, 9. Bizden bunu istəyirdim. 11-ci sual. A və B sonlu çoxlular üçün NA 3NB, NA fərq B 10. NA kəsmə B 2 olarsa, NA birləşmə B'ni soruşur. Bunun için biz Euler-Venn diagramdan yenə yazaq. A fark B 10 elementler sayı. Kəsişmədə 2 element var. Deməli, A'nın elementlerin sayı 12 dənədir. Və A çoxun elementlerin sayı B çoxun elementlerin sayından 3 dəfə çox olduğuna görə B'nin elementlerin sayı o zaman 4 olar. Yəni bu hissədə 2 yazarıq. Ümumi elementlerin sayını soruşur. Birləşmə 10 plus 2 plus 2. Bu da bərabər də 14. Deməli, cavab 14'dür. 12-ci sual. M-N çoxluqları verilib. M birləşmə, M fərq K-nı elementlərin sayını soruşur. Bunun için biz M və N çoxluqlarını əvvəlcə
birləşməsini tapaq. M birləşmə M bərabərdir. Yəni bütün elementlərini biz indi buraya yazmalıyıq. 47, 48, 49, 50, 51, 52, 53, 54 və 55. Və K-nın elementlərini indi buradan, yəni buradan K-ya aid element var, sonra çıxmalıyıq. K-dəki elementlərə baxaq. 53, 54 burada var, 55 də var. Geriyə qalır 47, 48, 49, 50, 51, 52. Bu elementlərin sayı isə 6 dənədir. Deməli cavab 6-dır. 13-cü sual. MN çoxluqları verilmişdir. M fərq M çoxluğunu müəyyən edin deyil. 2021-ci il buraxılış sualı. Bu sadə sualdır. Biz N çoxluğun içərisindən M aid olanları silək. Deməli 3 N çox daha doğrusu indi biz burada N içərisində silərik. 3 M-in çoxluğudur. M-in elementidir. Onu çıxdıq. 5 də M-ə aiddir. Onu da silək. Sonra artıq qalan elementlər isə M-ə aid olan element yoxdur artıq. Demək burada qalır 7, 9, 11, 13. N fərq M bərabərdir 7, 9, 11, 13. 14-cü sual. Yenə M və N çoxluğu verilib. M birləşmə, M fərq, M kəsişmə, N-i tapın. Əvvəlcə yenə biz M ilə N çoxluğunu birləşdirək. Birləşmə elementlərini yazırıq. 1, 2, 3, 4, 5, sonra 7, 8, 11, 13, 17, 21, 23. Bir də M kəsişmə N. Yəni ortaq elementlər yazaq. Ortaq olanlar 3, 4, sonra bir də 23 ortaqdır. Başqa ortaq element yoxdur. Və bizdən də birləşmənin içərisindən kəsişmə aid olan elementlərin fərqini istəyir. Və həmin elementləri oradan çıxaq. Yəni 3-ü, 4-ü, 5-i, 23-ü oradan çıxsaq. Geriyə qalan 1, 2, 7, 8, 11, 13, 17, 21 olar. Cavab da həmin çoxluq olacaq. 15-ci sual A və B çoxluğa verilmişdir. A fərq B çoxluğu, A fərq B çoxluğunu soruşur. 2021-in buraxılış sualdır bu da. Sadə sualdır. Yəni, A-nın içərisindən B-yə aid olan elementləri çıxarıq. Həmin elementlər 1-i 5, bir də 9 görsənir. Geriyə qalır, bir də 1. Geriyə qalır 3 və 7. Cavab A variantı olar. 16-cı sual. A və B çoxluqları üçün A kəsişmə B. 3, 9, 12 birləşmənin elementləri isə 12. NA minus NB 7 olarsa NA-nı tapın. Burada düstur yazaq. Çoxluqlara aid. N A birləşmə B bərabərdir NA üstəgəl NB çıxılsın N A kəsişmə B. Yəni, birləşmədəki elementlər sayı buna bərabərdir. İndi verilən o qiymətlər burada yerinə yazaq. Birləşmədəki element 12 dənədir. Yəni, 12 bərabərdir. NA üstəgəl MB çıxılsın. Kəsişmədə element 3 dənədir, 3. Deməli, buradan belə çıxır ki, NA üstə gəl MB bərabərdir 15-ə.
Bir de şartta bize verip ki n a çıksın n b beraber 7. Bunu sistem şeklinde elde etsek, yani alt alta toplasak 2 n a n b'ler islah olar beraberdir 22. n a beraberdir 11 olar. Bizden bunu soruşurdu n a. Cevap 11 olacak. 17-ci sual 2021-ci il. 2-ci qrup sualı. A çoxlunun elementlərinin sayı 7, B çoxlunun elementləri sayı 5, NA 7, MB 5. Və A kəsişmə B boş çoxluq olmazsa kəsişmədə A kəsişmə B çoxlunun elementlərinin sayını ala biləcəyi ən böyük qiymətlə ən kiçik qiymətin cəmini tapın deyir. İki dənə Venn diagramı çəkək A və B çoxluları üçün. An burada B kəsişmə boş çoxluq deyil, yəni ortaq elementlər var, yəni bu çoxlular kəsişir. Demək ki kəsişmədəki elementlərin sayı minimum 1 dənə ola bilər. Çünki bura 1 olsa, o zaman B-nin elementi 5 dənə, 4, burada da 6 olacaq. Maksimum nə qədər olur kəsişmə? B-nin elementi ən az elementi olan B-dir. 5 dənə deməli kəsişmə də maksimum 5 dənə ola bilər. Çünki 6 olsa əgər, o zaman B-nin elementi 6 olar. Yəni bu şərtə zidd olacaq. O zaman A-nın A hissəsinə düşən element də 2 olacaq. Bizdən kəsişmədəki elementlərin sayının ən böyük qiyməti ilə, yəni 5 tapdıq. Ən kiçik qiymət, yəni 1, bunun cəmini soruşur, o da 6 olar. Cavab 6. 18-ci sual ştrixləmiş hissəni müəyyən edin deyil. 2022. Buraxılış sualıdır. Burada yuxarıdakı suallardandır. Bayaq baxmışdı bu tip suallara. İştirdiklərin sizə fikir versək, A ilə B-nin kəsişməsidir. A kəsişmə B. Və bir də B ilə C-nin kəsişməsidir. Deməli, bunların birləşməsi olacaq. A kəsişmə B, birləşmə B kəsişmə C olacaq. 19-cu sual 2022 buraxılış sualdır. A, B, C çoxluları verilib. C fərq A kəsişmə B-ni soruşur. Elementlərin sayını. A ilə B çoxluğunun kəsişməsinin elementlərinə baxaq. Onları tapaq əvvəlcə. A ilə B-nin ortaq elementləri 6, 8 və 9. Deməli, 6, 8 və 9. İndi bizdən C-nin içərisindən bu elementləri çıxmalıyıq. O fərqi istəyir bizdən. Deməli, 6-nı silirik, bir də 9-u. 8 orada yoxdur. Geriyə qalan elementlər 2, 3, 7, 10 və 12-dir. Və bunların sayı isə 5 dənədir. Yəni, cavab C variantı olar. 20-ci sual 2022-ci buraxılış sualdır. Bizdən A və B çoxlularının kəsişməsinin elementlərinin sayını soruşur. Asan sualdır. Kəsişmədəki elementləri indi biz buradan tapaq. 37 ortaq elementdir. 47 də ortaq elementdir. Başqa ortaq element olmadığına görə cavab 2 olacaq. Yəni kəsişmənin elementlərinin sayı 2 dənə olacaq. 21-ci sual 2022-ci il. 1-ci qrup sualdır, son ilin sualı. NA 20, NB 14, NA birləşmə B 24 olarsa, A kəsişmə B çoxun elementlərinin sayını tapın deyib. Bayaq bir düstur yazmışdıq. NA birləşmə B bərabərdir. NA üstə gəl NB çıxılsın N,
A çeşme B. Şimdi burada verilen kıymetler burada yerine yazsak, birleşmeye yazsak 24, NA 20 tane, NB 14 çıxsın, NA çeşme B. Çeşmeni sol tarafa geçirerek NA çeşme B beraberdir. 20 üstüne 14, 34. Solda 24 var, çıxsın 24. Bu da beraberdir 10. Deməli A, B çoxlarının ortak elementlerinin sayı 10 tane olacaq. Cevap D variantı olacaq.